Dəyərli izləyicilərimiz hər vaxtınız xeyir olsun. Bu günün çəkpotu. Tələsin. Bu qiymətə satış bazarında ikinci bir ev tapa bilmərsiz. 5 otaq, 3 so ta yaxın torpaq sahəsində, dayanacaqla məsafəsi 70 metr olan qurtuluş 2 yaşayış kompleksinin arxa tərəfində 3 mərtəbələrə, yəni 525-ə, 569-a çıxmaq imkanı var. Qapısına kimi asfalt yoldu, dəyərli izləyicilərimiz. Baxın, belə bir güllü, çiçəklə, bağlı-bağatlı bir evdir. Evimizə gələn giriş qapısı şəxsi tikilidir. Evə tər vurmaq ehtiyacı yoxdur. Adı üstündədir. Qeyd etdim ki, 5 otaqdır dəyərlil izləyicilərimiz, təcili pullacıq olduğu üçün bu qiymətə endirilib, halbuki bundan da yuxarı qiymətlə təklif eləyiblər ev sahibinə vaxtı keçən verməyibdi. Yəni bizim öz müştərimiz olub. Bu tərəfdən padvalı var. Bax gördüyünüz kimi hündür bir zəncəmsi var. Keçək göstərəm sizə. Bağla da göstərə bilməyəcəm. Bax, çox hündür bir zirzəmsi var, adam boyu hündürlüyündə zirzəmsi var. Keçək evimizin əsas iç təqdimatına baxın. Belə bir gözəl bağ, bağçası var. Təcili bir satışdır. 75 min standart qiymət ev sahibi deyir, endirim deyəyəcəm. Gözəl, səliqəli bir evdir. Keçək evimizin iç təqdimatına otaqlar dəhliz vasitəsilə bölünür. Bax, belə bir gözəl, geniş, işıqlı dəhliz var. Sol tərəfdə ikinci mərtəbiyə qalxan pilləkənimiz. Beş otaqlı dəyərlə izləyəcəyimiz. Burada bir yataq otağı mövcuddur. Qonaq otağı, mətbəx bir yerdə. İstəsəniz aşağıdakı yataq otağını mətbəxə çevirə bilərsiniz. Baxın bu formada. Geniş bir qonaq otağının mətbəx. Bir daha nəzərinizə çatdırıram, aşağı mərtəbədə yerləşən, adətən bu layihədə hər müştəri istəmir qonaq otağı mətbəx bir yerdə olmağı. Yenə də deyirəm, yəni birinci mərtəbədəki yataq otağını rahatlıqla qonaq otağına çevirmək olar. Sanitar qovşağı göstərəm, sonra keçək. Yataq otağında belə bir tam təchizat, sanitar qovşağı var və çətək digər yataq otağımıza. Yataq otağımızın da pəncərəsi evimizin öz həyət yanı sahəsinə açılır və istəsəniz buranı <coughs> mətbəx kimi istifadə edə bilərsiniz. Lazımla belə dem də ev sahibində, yəni ailə sayı çox olduğuna görə, yəni birinci mərtəbədə böyük valideyn olduğu üçün, yəni piləkəni qalxıb düşmək problem olarsa, yəni o səbəbdən birinci mərtəbə mətbəx olan hissə yataq otağı kimi istifadə olunur. Piləkənin altı qladovka və keçirik evimizin ikinci mərtəbəsinə. İkinci mərtəbədə yerləşir yataq otaqlarımız və yenə də sanitar qovşaq, belə bir otaqlarımız mövcuddur. Baxın, eyvanı belə bir gözəldir. Eyvanı var, taxta ilə yığılma və geniş dəhliz vasitəsilə bölünüb. Otaqlarımız baxın bu formadadır. İşıq yandırmıram evdə, görürsüz, işıqlıdır. <coughs> Digər yataq otağımız və sonuncu 5-ci otağımız. Dəyərliz izləyicilərimiz təcili bir satış təklifi ilə rayon Masazır qəsəbəsi 75.000 start qiymət real alıcılarla qiymətlə razılaşma olacaq. Bunu çamaşırxana kimi istifadə edir ev sahibi, yəni sanitar qovşağı da təzə təmirinə pul gəl xərcləmək lazımdır. Belə deyim, yüngül yəni, alqəzəmək lazımdır, amma yenə deyirəm, burada bir torpağın bir sotu 20.000 manata təklif olunur. Demək olar torpaq qiymətindən <coughs> təklif olunur. Nə sualınız olarsa, eviniz, evə nə bacarsınız, vaxtında gəlin, baxış keçin. Çünki tez satılacaq. 070 330 90 nömrəmizlə əlaqə saxlayın.